hansısa bir gözəl bir qadın görəndə onun çirkablarını da yadva sal. Onda ona baxmaq istəməyəcəksən. Ancaq sən şəhvəti cəhətdən baxma ki, bu nə gözəldir, bu nə boydur, bu nə buxundur. Sən baxışla ki, o boylu buxunlu ayaq yoluna da gedir, tualetə də gedir. O boylu buxunludan yel də çıxır, hava da çıxır. O boylu buxunlu aylıq xəstələnir, heyz də olur. Bəlkə yaxın dura bilmərsən, eydən baş çatdı ya. Tüpürür, nə bilim, vəlğəm tüpürür, sidiyə gedir. Onun nəyi gözəldir? Yəni, dəyərmi cənnətin hurilərinə dəyişməyə? Dəyərmi Allaha qarşı gəlməyə? Dəyərmi Allaha üstə eləməyə? Dəyərmi Allahın gözləri möminlərə, gözləri qorumaq əmrini tapdalamağa, əzməyə, atmağa, baxmamağa, həddi aşmağa? Dəyərmi o qadın, qardaşlar? Dəyər, dəyməz? Dəyməz, qardaş. Nöqsanlılara niyə baxırsan? Allah subhanahu wa ta'ala rəhməti ilə yaratdığı cənnətdə kamil, tam bir həyat, ölümsüz həyat və orada xəstələnməyən, ayaq yoluna getməyən, daim bakir olan, bikr olan qadınlar vədili. Nəyə dəyişirsən? Göz sənə bunun üçün verilmədi. Bu gözlər sənə bunun üçün verilmədi, qardaş.